Aştı. Karabağ Azerbaycan toprağı. Nagorno Karabakh az часть Азербайджана. Azerbaycan öz suverenliğini berpa etmiş. Salam, axşamınız xeyir olsun. Dünyanın əsas siyasi hadisələrindən xəbər verəcək baş verənləri ekspertlərimizlə birgə təhlil edəcəyik. Yaxın bir saat ərzində isə bələdçiniz mən olacağım, Jalə Həsənli. Əvvəlcə vaxt itirmədən anonslara nəzər salaq. Zəngəzur dəhlizi, orta dəhlizi alternativ marşrut ola bilər. Antalya Diplomatik Forumunda bildirildi ki, bu dəhliz həmçinin Çini, Azərbaycanla Gürcüstan ərazisi və Avropa ilə birləşdirə bilər. Regional blokadaya açılan qapı nə vaxt işləy olacaq, bir qədər sonra aydınlıq gətirəcəyik. Sergey Lavrov Rusiyanın Ermənistanla münasibətlərinə yenidən baxa biləcəyini bəyan elədi. Paşinyanın İravanın KTMD-dəki üzvlüyünün dondurulduğuna dair açıqlaması isə xaos yaratdı. Moskva-İravan münasibətlərindəki gərginlik getdikcə böyüyür və əslində nə baş verir Rusiyadan gələn reaksiyaları müzakirə edəcəyik. Həmas atəşkəs rejimi ilə bağlı şərtlərini açıqladı. İsrail Həmasın yeni tələbləri ilə razılaşacaq. Detalları nə baş verir də müzakirə edəcəyik. NATO ölkələri müasir hərbi texnikaları ilə öyünsə də son hərbi əməliyyatlarda Rusiya silahları onları məhv elədi. Bəs Alyansın Kiyevə göndərdiyi müasir silahlar hansılardır? Bir qədər sonra bütün bu mövzulardan agah olacaqsınız. Diqqətiniz bizdə olsun. Zəngəzur dəhlizi Ermənistanla Azərbaycan arasında etimadın möhkəmləndirilməsi və sülhün qurulması üçün mühüm vasitə ola bilər. Bunu 3-cü Antalya Diplomatiya Forumu çərçivəsində keçirilən panel müzakirəsi zamanı Prezidentin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyov deyib. O bildirib ki, bu layihənin həyata keçirilməsi bölgədəki digər ölkələrin ilk növbədə Türkiyə, Rusiya və İranın maraqlarına tam cavab verir. Bundan əlavə Zəngəzur dəhlizi artıq mövcud olan orta dəhlizə alternativ marşrut ola bilər. Həmçinin Çini, Mərkəzi Asiya və Cənubi Qafqaz vasitəsilə Azərbaycan və Gürcüstan ərazisi ilə eyni zamanda Avropa ilə birləşdirər. Yeri gəlmişkən xatırladım ki, bir qədər sonra bu mövzunu daha detallı şəkildə müzakirə edəcəyik. Hələlik isə digər vacib xəbərlər də diqqətinizə çatdıraq. Ağdamın Əhməd Ağalı kənd ərazisində mina partlayışı baş verib, 29 yaşlı şəxs xəsarət alıb. Bu barədə Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və Mina Təmizləmə Agentliyinin birgə məlumatında bildirilib. Qeyd olunub ki, 1995-ci il təvəllüdlü Ağdam sakini Bəxtiyar Abbasov keçmiş təmas xəttində minalardan təmizlənməyən ərazidə heyvan otararkən piyada əleyhinə mina partlayışı nəticəsində hər iki ayağından xəsarət alıb. O, dərhal xəstəxanaya yerləşdirilib. Bəxtiyar Abbasovun hər iki ayağının travmatik amputasiyası və partlayış travması diaqnozu qoyulub, vəziyyəti ağır qiymətləndirilir. Hadisə ilə bağlı Baş Prokurorluqda araşdırma aparılır. Xəstəyə partlayış travması, hər iki aşağı ətrafın travmatik amputasiya diaqnozu qoyuldu. Xəstə təcili olaraq bütün müayinələrdən keçirildi və ilkin yardım olunaraq xəstə əməliyyata götürüldü. Xəstənin sonrakı gedişi haqqında, əməliyyatdan sonrakı dövrü haqqında məlumatlar veriləcəkdir. Allah şəfa versin deyirik və hadisə ilə bağlı Azərbaycan Xarici İşlər Nazirliyindən də reaksiya gəldi. Onu da diqqətinizə çatdırım. Nazirliyin X sosial şəbəkəsində paylaşım edildi və qeyd olundu ki, Ermənistan yerləşdirdiyi minalar ciddi problem olaraq qalır. Paylaşımda həmçinin vurğulandı ki, bugün partlayış nəticəsində 29 yaşlı mülki şəxs ağır yaralanıb. 2020-ci ilin noyabr ayından indiyə qədər mina partlayışlarında 346 azərbaycanlı qurban olub. Xocalıda kütləvi məzarlıqda aşkar edilən insan qalıqlarının sayı artıb. Ərazidə həyata keçirilən baxış istintaq hərəkəti nəticəsində daha bir nəfərə aid insan qalıqları aşkar olunub. Bununla da kütləvi məzarlıqda basdırılanların ən azı 14 nəfərə məxsus olması müəyyən edilib. Onların müxtəlif üsullarla işgəncələrə məruz qalmaları, fərdi şəkildə və mənsub olduqları dinin tələblərinə uyğun qaydada dəfn olunmamaları bildirilib. Qeyd edək ki, Xocalıda
şəhərin mərkəzində keçmiş xalça fabrikinin yaxınlığında həyata keçirilən əsaslı bərpa quruculuq işləri çərçivəsində aparılan qazıntı işləri zamanı bastırılan vəziyyətdə kütləvi insan qalıqları aşkar olunub. Faktla bağlı Baş Prokurorluğun Kriminalistika və İnformasiya Texnologiyaları İdarəsində araşdırma aparılır. Davam edirik. Türkiyə Xarici İşlər Naziri Hakan Fidan Rusiyalı həmkarı Sergey Lavrovla görüşü zamanı Qafqazdakı sülh prosesini müzakirə edib. Bu barədə nazir Antalya Diplomatiya Forumunun bağlanış mərasimində çıxışı zamanı bildirib. O, həmçinin Lavrovla Qaradənizdəki vəziyyət, Suriyada baş verənlər və digər məsələlər ətrafında da fikir mübadiləsinin aparıldığını vurğulayıb. Zəngəzur dəhlizi Ermənistanla Azərbaycan arasında etimadın möhkəmləndirilməsi və sülhün qurulması üçün mühüm vasitə ola bilər. Prezidentin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyov 3-cü Antalya Diplomatiya Forumundakı çıxışı zamanı bu fikirləri səsləndirdi və həmçinin vurğuladı ki, Zəngəzur dəhlizi artıq mövcud olan orta dəhlizə alternativ marşrut ola bilər. Həmçinin Çini, Mərkəzi Asiya və Cənubi Qafqaz vasitəsi ilə Azərbaycan və Gürcüstan ərazisi ilə Avropa ilə birləşdirilir. Xatırlayırsınızsa, Toyva Klarda forumun ilk günündə dəhlizlə bağlı maraqlı fikirlər səsləndirmişdi. Zəngəzur dəhlizi açıla bilərmi bu fikirlərin üzərindən? Ermənistan hakimiyyəti Zəngəzur dəhlizinin tam faydasını dərk edə biləcəkmi? Bir qədər sonra müzakirə edəcəyi siyasi şərhçi Kamal Əliyev bizimlə bağlantıda olacaq. Hələlik isə digər xəbərlərimizlə davam edirik. Bağlantımız alınana qədər bugün Ağdərə rayonunda ilk dəfə 11-ci sinif şagirdləri buraxılış imtahanı verdi. Dövlət İmtahan Mərkəzinin məlumatına görə prosesdə 36 nəfər sağlamlıq imkanı məhdud abituriyent də iştirak edib. Onların rahat şəkildə imtahan verməsi üçün xüsusi zallar ayrılıb. Qarşıdakı dəqiqələrdə daha nələrdən xəbərdar olacaqsınız? Bir daha anonsları diqqətinizə çatdıraq. Həmas atəşkəs rejimi ilə bağlı şərtlərini açıqladı. İsrail Həmasın yeni tələbləri ilə razılaşacaqmı? Detalları bir qədər sonra nə baş verir də ekspertlərimizlə birgə təhlil edəcəyik. NATO ölkələri müasir hərbi texnikaları ilə öyünsə də son hərbi əməliyyatlarda Rusiya silahları onları məhv elədi. Bəs Alyansın Kiyevə göndərdiyi müasir silahlar hansılardır? Bir qədər sonra bu mövzuya da toxunacaq, həmin silahlardan danışacaq, Rusiya-Ukrayna müharibəsinin bugünündən də danışacaq, nə baş verir, nəzər salıb sizin də diqqətinizə çatdırmağa çalışacaq. Rusiya silahlı qüvvələri Ukraynanın Donetsk vilayətinin şəhərinə atəşə tutub, nəticədə 16 nəfər yaralanıb. Bu barədə vilayət hərbi administrasiyasının sədri Telegramda bildirib. Onun sözlərinə görə şəhərin mərkəzinə endirilən aviabombalar azı 15 mərtəbəli binaya tuş gəlib. Rusiya ordusunun martın 2-sinə keçən gecə Odessa'da həyata keçirdiyi pilotsuz təyyarə zərbəsi nəticəsində qurbanların sayı 9-a çatıb. Ukrayna Fövqəladə Hallar Dövlət Xidmətinin regional qərargahından verilən məlumata görə daha bir nəfərində meyiti tapılıb. Axtarış işləri bütün gecə davam edib. Səhər saat 9-a olan məlumata görə dağıntılar altından 2-si uşaq olmaqla 8 nəfər ölüb. Daha bir nəfərin dağıntılar altından çıxarılması istiqamətində də işlər davam etdirilir deyə məlumatda vurğulanıb. Odessa Regional Dövlət Administrasiyasının rəhbəri Oleg Kiperin aydınlaşdırdığı kimi 9-cu qurban qadındır. Şəhər meriyası həmçinin 3 qurbanın hazırda xəstəxanada qaldığı bildirilib. Həkimlər onların vəziyyətini stabilləşdirə biliblər. Yaralı hamilə qadın hazırda ambulator şəraitdə həkimlərin nəzarəti altında müalicə olunur deyə məlumatda vurğulanıb. Ukraynaya qoşun göndərmək Şimali Atlantika müqaviləsi təşkilatının müharibə ilə bağlı qərarını pozacaq. Bu barədə Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siarto bildirib. 2 il əvvəl NATO-ya üzv ölkələr qərara gəldi ki, alyansla bağlı Rusiya arasında münaqişənin qarşısını almaq üçün addımlar atılmalıdır. Qoşunların göndərilməsindən danışan qərb siyasətçiləri NATO-nun bu qərarını pozurlar. Macaristanın mövqeyi dəyişməz olaraq qalır. Ölkə Ukraynaya əsgər və ya silah göndərməyəcək deyə o sözlərinə əlavə edib.
NATO ölkələri hər nə qədər son model texnikaları ilə öyünsə də, bir qədər öncə də vurguladığımız kimi, hazırki hərbi əməliyyatlar onu göstərir ki, Rusiya silahları onları Ukraynadakı döyüş meydanında sanlıqla məhv edə bilir. Bəs indiyə qədər NATO Kiyevə hansı texnikaları göndərib? Bu son model hərbi sursatların döyüş meydanında aqibəti necə oldu? Detalları əməkdaşlarımız araşdırıb, izləyək, davam edəcəyik. Döyüş meydanında böyük üstünlük əldə edən Rusiya ordusu həm də Ukraynada NATO-nun göndərdiyi yüzlərlə son model silahı məhv edib. Bununla da Rusiya əslində NATO-nun yenilməz silahları haqqında mifləri puça çıxarıb. Məsələn, yanvar ayında ilk SAMP-T hava hücumundan müdafiə sisteminin sıradan çıxarıldığı məlum oldu. Sonra Almanya istehsalı olan ən son Skynex qısa mənzilli hava hücumundan müdafiə sisteminin məhvi ilə bağlı ilk xəbərlər ortaya çıxdı. Hər iki silahın dəyəri təxminən 200 milyon dollardır. Ötən il Ukrayna ordusunun ex-hücum əməliyyatı zamanı Qərbin yüzlərlə ən yaxşı zirehli texnikası, artilleriya, hava hücumundan müdafiə sistemləri və digər silahlar məhv edilib. 2024-cü ilin əvvəli də Ukrayna ordusu üçün heç də az kədərli olmadı. Yanvarın sonunda onlar NATO-nun ən son texnikalarının bir neçə nümunəsini itirdilər. Rusiyanın son hərbi əməliyyatları onu göstərir ki, Qərbdən gələn məhv edilmiş texnika axınının praktiki olaraq sonu yoxdur. Ekspertlər qərb istehsalı olan zirehli texnikalarında həddən artıq şişirdildiyi qənaətindədirlər. Çünki Rusiya döyüş meydanında Ukraynaya göndərilərkən böyük səs-küy yaradan Almanyanın Leopard 2 və Britaniya istehsalı olan Challenger 2 tanklarını, Birləşmiş Ştatlar istehsalı olan M113 zirehli transportörlərini və Niderlandın YPR765 piyada maşınlarını məhv edir. Hərbi ekspertlərin fikrincə, NATO-nun gücü olan bütün bu texnikaların sıradan çıxarılmasında Rusiyanın əfsanəvi Lancet dronları əsas rol oynayır. Bu isə onun nə qədər ölümcül və sərfəli olduğunu sübut edir. Müqayisə üçün deyək ki, tək bir Lancet dronu təxminən 30 min dollar, onun məhv etdiyi Fransa istehsalı Sezar artilleriyası isə 7 milyon dollara başa gəlir. Pentagonun böyük ümidlər bəstələdiyi Birləşmiş Ştatların Abrams tankları da ruslara görə polad tabutdan başqa bir şey deyil. Rusiya döyüşə girərkən bir neçə gün sonra ilk Abramları məhv etdi və bütün bunlar icebergin yalnız görünən hissəsidir. Ukrayna qoşunlarında hava hücumundan müdafiə ilə bağlı vəziyyət isə daha acınacaqlıdır. Ukrayna ordusu Patriot hava hücumundan müdafiə sistemləri və Norveçin NASAMS zenit raket kompleksi kimi strateji əhəmiyyətli silahları sürətlə itirir. Rusiyanın Tornado S reaktiv yayılma atəş sistemi və İskəndər kompleksi onlar üçün xüsusi təhlükə yaradır. Rusiya ordusu Kiyev qüvvələrinin bütün strateji əhəmiyyətli obyektlərinə diqqət yetirir. Lakin Ukrayna ordusunun hava hücumundan müdafiəsi üçün çətinliklər bundan bitmir. Ukrayna Hərbi Hava Qüvvələri Komandanlığının nümayəndəsi Yuri İqnatın sözlərinə görə, Qərb daha çox texnika tədarükü vəd etsə də, ölkədə hələ də hava hücumundan müdafiə sistemləri yoxdur. Kiyevin əsas gözləntisi Almanyadan əlavə Iris-T sistemi və Birləşmiş Ştatların patriotlarıdır. Hərbi ekspertlərin fikrincə, son vaxtlar patriot və NASAMS sistemləri təmas xəttinə çox yaxın olduqları üçün artilleriya hücumlarına məruz qalır. Odur ki, Rusiya ordusu Ukraynada sistemli və ardıcıl olaraq hava hücumundan müdafiə sistemlərini məhv edir. Lakin Ukraynada qonşudan geri qalmayaraq, fevral ayında Rusiyanın 13 Su-34 qırıcı bombardımançı təyyarəsini məhv edib. Ekspertlərin fikrincə, Ukraynanın bu rekordu ilk növbədə onunla bağlıdır ki, son vaxtlar ruslar təyyarə istifadəsini böyük həcmdə artırıblar. Yəni, nə qədər çox təyyarə havaya qalxsa, bir o qədər çoxu məhv olur. Son statistikaya görə, Ukrayna ordusu 2 həftə ərzində hər birinin qiyməti 50 milyon dollara yaxın olan Su-34-lər də daxil olmaqla Rusiyanın 13 hərbi təyyarəsini vurub. Rusiya-Ukrayna arasında gedən müharibənin 739-cu günündə baş verən hadisələri isə siyasi şərhçi Əlimusa İbrahimovla müzakirə edəcək. Əlimusa müəllim, axşamınız xeyir olsun. Axşamınız xeyir. Almanya ordusunun ehtiyatda olan generalı Harald Quatt deyir ki, Rusiyanın Avdiyevkadan sonraki hədəfi Xarkovdur. Amma reallıq onu göstərir ki, növbəti hədəf Odessa ola bilər. Çünki bilirsiniz ki, Odessa'ya PUA hücumu oldu. Bir qədər öncə ilə tamaşaçılarımızın da diqqətinə çatdırdıq. Növbəti hədəf sizcə haradır? Ukrayna bu hücumların qarşısını ala biləcək, yoxsa Avdiyevkadakı kimi təslim olmağı seçəcək? Nə baş verir? Buyurun, sizdən işləyək. Bilirsiniz, Avdiyevkadan sonra Rusiyanın hücum etdiyi təkcə bir istiqamət deyildi. Bildiyimiz kimi Rusiya
3 istiqamətdə hücum edir. Bu Zaporojyedir, Xarkovdur və Donetsk bölgəsidir. Və təbii ki, bu 3 istiqamətdə hücum etməsinə səbəb qeyd etdiyiniz kimi Ukrayna ordusunun zəifləməsi və Ukraynaya bu vaxta qədər olunan yardımın kəsilməsidir. Və indi mütləq şəkildə hansı tərəfin yaxud da hansı istiqamətin daha prioritet təşkil etməsi barədə dəqiq məlumat yoxdur və heç kim bunu qabaqcadan proqnozlaşdıra bilmir. Bəs nəyə görə Rusiya məhz bu 3 istiqamətdə hücum edir? Ona görə ki, 3 istiqamətdə hücum edir və sonda müəyyən müddətdən sonra hansı istiqamətdə hansı istiqamətdə Ukraynanın daha zəif olduğunu gördükdə ora hücum edəcək. Və digər tərəfdən düşünürəm ki, Ukrayna Rusiya özü üçün prioritet olan istiqaməti seçir. Məlum olduğu kimi Odessa tərəfi, o cümlədən Odessanın əldə olunması Rusiya üçün çox ciddi əhəmiyyət kəsb edir. Ona görə ki, bildiyimiz kimi Qara dənizdə Ukraynanın çıxışı Rusiyanın əl qolunu bağlayır və Qara dənizdə Rusiyanın donanması üçün çox ciddi təhlükə yaradır. Bildiyimiz kimi o pilotsuz katerlər, yəni adamsız katerlər son zamanlar Rusiya ordusuna, Rusiya donanmasına çox ciddi ziyan vurmuşlar və Rusiya Qara dənizdən öz donanmasını müəyyən qədər geri çəkməyə və Sevastopol aparmağa məcbur olmuşdur. Və bugün bir mənalı şəkildə demək olmaz ki, bu istiqamətdən hansı Rusiya üçün daha əhəmiyyətlidir. Amma düşünürəm ki, və mütəxəssislər də bunu qeyd edirlər ki, o cümlədən Rusiyanın hərbi həm siyasi rəhbərliyi Odessanın Rusiya üçün çox ciddi əhəmiyyət kəsb etdiyini düşünürlər. Xüsusən də ki, Medvedev'in bu barədə bəyanatı var ki, Odessa Rus şəhəridir və Rus şəhərdə olacaq və s. və s. Amma mən düşünürəm ki, döyüşün sonrakı mərhələləri daha dəqiq Rusiyanın daha dəqiq qərar qəbul etməsini göstərəcək və bu barədə bir müddət sonra biz məlumat verə biləcək. Amma Rusiya-Ukrayna cəbhəsinə gəlincə, sürətdə də qeyd etdiyiniz kimi həqiqətən bu günlər Ukrayna üçün vəziyyət heç də yaxşı getmir. Yəni, Ukraynanın silahlandırılması, təsis olması, maliyyə ayrılması sahəsində Qərbin verdiyi vədlərin yerinə yetirilməməsi, xüsusən də ki, Amerika Birləşmiş Ştatlarının Konqresində o məlum sənədin yatıb qalması, keçə bilməməsi Ukrayna üçün çox ciddi nəticələr var. Və bugün Ukrayna ordusu dilema qarşısındadır və onun həyata keçirməkdə olan bir sıra vacib addımları var ki, bunları atmalıdır. Və bu addımlar mütləq şəkildə Rusiya üzərində qələbəndə olmasa, ən azından Rusiyanın hücumunun qarşısını almağa səbəb ola bilər. Və bunun biri qeyd etdiyiniz elə sizin o qırıcı təyyarələrlə təmin olunmasıdır, təhsil olunmasıdır. Bildiyimiz kimi Ukrayna bu günləri Rusiya tərəfdən ciddi şəkildə çatışmayan cəhət, Rusiya qarşısında çatışmayan cəhət təbii ki, qırıcı təyyarələrin olmamasıdır. Bildiyimiz kimi 2022-ci ildən bəri Ukrayna qırıcı təyyarələrlə təhsil olunmasını qərbdən xahiş edir, xüsusən ki, F-16 döyüş təyyarələrlə, qırıcı təyyarələrlə təmin və təhsil olunmasını xahiş və tələb edir. Lakin bugünə qədər bu verilməmişdir. Müxtəlif səbəblər gətirilir buna. Amma nəhayət ki, yaxın günlərdə 60 qırıcı təyyarənin verilməsi haqqında qərar qəbul edilmişdir. Amma bu 60 qırıcı təyyarə Ukraynanın Rusiya qarşısında davam gətirməsini yardım edəcəkmi? Mütəxəssislər buna da şübhə ilə yanaşırlar. Nəyə görə? Ona görə ki, bildiyimiz kimi əvvəllərdə Rusiyaya ciddi, Ukraynaya ciddi yardımlar olunmuş, ciddi tankalar verilmişdi və misal göstərdiyiniz Abrahams tankları və digər tanklar, o cümlədən Amerika Birləşmiş Ştatları, Almanya və Böyük Britaniyadan bildiyimiz kimi bu tanklar verilmişdi. Amma bu tanklar müəyyən qədər yay hücumunda Ukraynaya yardım etmişdir. Amma sonralar gördüyümüz kimi Rusiya indi Rusiyanın qarşısında bu tanklar da davam gətirə bilmir.
Müsaadenizle özürsən sözünüzü kəsirəm. Siz çox gözəl şərh edirsiniz və detallara toxunursunuz ki, hansı yardımlar gəldi, bu yardımların dayandırılması sayəsində də Ukrayna müəyyən itkilər verdi, Rusiya irəlilədi. Bununla bağlı Peter Siarto'dan bir açıqlama var idi. Gəlin ona nəzər salaq. Macarstanın Xarici İşlər Naziri dediyim kimi Peter Siarto qərbə səsləndi, mesaj göndərdi ki, münaqişədə vəziyyət Ukraynalıların xeyrinə deyil. Qərb ölkələri, o cümlədən NATO üzvləri istənilən halda Rusiya ilə toqquşmadan qaçmalıdır. Qərbdən hansı reaksiya gələcək? Gəlin ilk olaraq buna toxunaq və Zelenskinin yardımla bağlı çağırışları bir işə yarayacaqmı? Yoxsa Siarto'nun da dediyi kimi senari artıq iflasa uğrayıb və zaman Rusiyanın xeyrinə işləyir? İşlə bildiniz mi məni? Mən əlbəttə sualları cavablandıra bilərəm. Mən düşünürəm ki, bugün Qərb öz imkanları daxilində, çərçivəsində yardım edir. Və bugün biz Qərbi nə də ki, müxtəlif çağırışlar var. O cümlədən Macronun çağırışlarına qulaq asdıq və bu çağırışlar heç də Qərbin Ukraynanın yanında olması, yaxud da ki, NATO qüvvələri çərçivəsində Ukraynaya yardım etməsi məsələsini həll edə bilməz. Ona görə ki, Qərb ölkələri elə məhz Siarto'dan başqa Macron'da çıxışı vardı bundan əvvəl. Deyirdi ki, NATO Ukraynaya yardım etməlidir. Amma bütün NATO ölkələri, Almanya özü daxil olmaqla bir yerdə təbii ki, Macron'a qarşı çıxdılar. Və mən hesab edirəm ki, bu çağırışlar təkcə indi deyil. Bu çağırışlar elə 2022-ci ildən, 2020-ci ildən bəri var. Amma Qərb öz imkanları çərçivəsində Ukraynaya yardım edə bilər. İmkanlarından kənara çıxa bilmir və düşünürəm ki, Amerika Birləşmiş Ştatları fəal yardıma qoşulmasa və qeyd etdiyimiz həm maliyyə yardımı, həm də ki, kongresdən keçirəcək yardım əgər Ukraynaya verilməsə və ondan sonraki yardımlar verilməsə, mən hesab edirəm ki, Avropa İttifaqına daxil olan ölkələr, o cümlədən bugünləri Fransa və Almanya, Böyük Britaniya və s. Ukraynanı lazımı səviyyədə təchiz edə bilməyəcəklər. Və mən məhz nəyə görə o təyyarələr, qırıcı təyyarələrə misal gətirdim və hesablanıb ki, bugünləri əgər Ukraynaya 200 və ondan artıq qırıcı F-16 təyyarələr verilməsə, verilən 50, 60, 30, 40 təyyarədə heç ciddi əhəmiyyət kəsb eləməyəcək. Mən ona görə mən düşünürəm ki, elə Siarto'nun dediyinə qədər, dediyi kimi düşünürəm ki, Qərb ciddi şəkildə Ukraynaya yardım etməlidir və bu təkcə Avropanın yardımı ilə bitməli deyil. Eyni zamanda Amerika Birləşmiş Ştatları da bu və digər formada Kongresdən o yardımı keçirməli və bundan sonra da Ukraynanı dəstəkləməlidir. Belə olmasa, mən düşünürəm ki, qeyd etdiyiniz kimi Ukraynanın vəziyyəti heç də yaxşı deyil və Rusiyaya qarşı durmada qalib gələ bilməyəcək. Və bunu birinci növbədə, bu barədə ilk növbədə məhz Avropa ölkələri, Avropa dövlətləri fikirləşməlidirlər. Ona görə ki, Ukraynanın Rusiya qarşısında məğlub olması yaxud da ki, çətin vəziyyətə düşməsi ilk növbədə ondan sonra məhz bu Rusiyaya qonşu olan Avropa ölkələrini və bugün NATO-ya daxil olan və NATO-da Rusiyaya qarşı fəallığını göstərən ölkələri ciddi təsir altına qoyur. Və mən düşünürəm ki, bu çağırışlar, Siarto'nun çağırışları kimi çağırışlar bundan sonra da çoğalacaq. Amma Amerika Birləşmiş Ştatları qoşulmasa, Amerika Birləşmiş Ştatları yardım etməsə, hesab edirəm ki, Ukraynanın da vəziyyəti, o cümlədən Avropa İttifaqı ölkələrinin də, Avropa İttifaqı ölkələrinin NATO-ya daxil olan ölkələrin də vəziyyəti heç də yaxşı olmayacaq. Əli Musa müəllim, buradakı təhlükəni harda görürsünüz? Rusiya qalib gələrsə, Avropa ölkələrini hansı təhlükə gözləyir? Mən hesab edirəm ki, Rusiya qalib gələrsə sözlü bir qədər çox uzaq perspektivə işarədir. Rusiyanın qalib gəlməyə heç vəzlə imkan verməyəcəklər son zamanlar. Qərb bugün nəyə gözləyir? Qərb onu gözləyir ki, bildiyimiz kimi sanksiyalar Rusiyaya ciddi şəkildə təsir etmədi, yəni Qərbin istədiyini ala bilmədi və Qərb onu gözləyir ki, yaxın günlərdə, yaxın illərdə, daha doğrusu 2025-ci ilin sonuna qədər Rusiyanın iqtisadiyyatı bu müharibənin ardına davam gətirməyəcək. Və Qərb bu müddət ərzində Ukraynanın Rusiya üzərində qələbəsi də deyil, onun ən azından Rusiyaya qarşı, Rusiyanın hücumları qarşısında müəyyən qədər davam gətirməsini saxlamağa çalışacaq. Mən hesab edirəm ki, Qərb heç bir vəzlə Rusiyanın Ukrayna üzərində qələbəsinə imkan verə bilməz. Əli Musa müəllim,
Buyurun, buyurun, fikrinizi yekunlaşdırın, bir məqama toxunacağım. Bu müharibədə kimsənin qalib gəlməsindən söhbət getməyəcək. Sadəcə müharibəni lazımı vaxta saxlamaqdan söhbət gedir. Mən bir məqama toxunmaq istəyirəm. Xatırlayırsınızsa, bir neçə gün öncə Alman zabitlərinin Kırma hücumlar təşkil etməsi ilə bağlı bir səs yazısı yayılmışdı. Medvedev deyir ki, bu səs yazısı onu deməyə əsas verir ki, Almanya Rusiya ilə müharibəyə hazırlaşır. Siz necə fikirləşirsiniz? Əslində, bir qədər toxunduq mövzuya. Konkret Almanyanı desək, bu müharibə Almanyaya da sıçraya bilərmi? Bilirsiniz, bu müharibənin müxtəlif senaryolardan ibarətdir. Bu müharibənin sıçrayabiləcəyi ölkələr təkcə Almanya deyil, o cümlədən Polşa var, Litva var, Latviya var və digər ölkələr var. Bunu istisna etmək olmaz ki, buraya sıçrayacaq, oraya sıçramayacaq. Və təbii ki, əgər qeyd etdiyim kimi, Rusiya Ukraynanı məğlub etdiyi təqdirdə bu müharibənin bütün Avropanı bürüyəcəyi heç şübhəsizdir. Və bu, bunun qarşısında nə təkcə Almanya deyil, Polşa, Slovakiya, nə bilim, digər ölkələrdə qalacaqlar. Və bütün bu ölkələr, əgər Ukrayna uzarsa, Rusiya qalib gələrsə, bütün bu ölkələr Ukraynaya yardım etməsinə görə Rusiyaya cavab verəcəklər. Gecdir, əgər təbii ki, Rusiya qalib gələcəksə. Ona görə mən düşünürəm ki, bu söhbətlər dediniz lent yazısı, yaxud da ki, danışıq bütün NATO ölkələrinin silahlı qüvvələrində aparılır. Onlar vəziyyətdən çıxış yolunu müzakirə edirlər və dediniz lent yazısı da mən düşünürəm ki, o müzakirələrdən biridir. Və bugünləri o lent yazısı, yaxud da ki, qulaq asma, yaxud da ki, şifrə, o demək deyir ki, Almanya həqiqətən Ukraynaya yardım etməyə, yaxud da ki, müharibəyə hazırlaşmağa çalışır. Sadəcə bu lent yazısına, yaxud da ki, bu xəbərdən kim hansı formada özü üçün istifadə etməyə çalışır. Və Rusiya istifadə etməyə çalışır ki, həqiqətən, fakt qoyur qarşısına ki, həqiqətən Almanya Rusiyaya hücum etməyə hazırlaşır. Amma Almanyanın digər cavabı da var ki, yox, biz müzakirələr edirdik. Ya digər dövlətlərin o cümlədən Rusiya hücum deyil, sadəcə Rusiyanın qarşısında özlərini necə aparmaları və vəziyyətdən necə çıxış yolu tapmaları haqqında müzakirələr gedir. Mən düşünürəm ki, bundan ibarətdir. Çox təşəkkür edirik, Əli Musa müəllim, ətraflı şərhinizə görə. Davam edəcəyik. Rusiya-Ukrayna münasibətlərindən danışdıq, müharibəsini təhlil elədik. Bir qədər də Rusiya-Ermənistan münasibətlərinə toxunaq. Bir müddətdir özünün kulminasiya nöqtəsinə çatan Ermənistan-Rusiya gərginliyindən yeni xəbərlər var. Nikol Paşinyanın İravanın KTMT-dəki üzvlüyünün dondurulduğuna dair açıqlaması ilə yenidən alovlanan gərginlik ətrafında müzakirələr davam edir. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Moskvanın İravanın KTMT-də iştirakı ilə bağlı yekun qərarını elan edəcəyini gözlədiyini deyib. Görünür, artıq Rusiyada İravanın iki qütb arasında get-gəl eləməsindən narahatdır. Bir növ Rusiya İravandan tərəfini seçməyi tələb edir. Digər tərəfdən Ermənistan daxildən də İravanın Moskvaya sərgilədiyi mövqeyə dair reaksiyalar gəlir. İravanın anti-Rusiya siyasəti ölkənin məhvi ssenarisi kimi qiymətləndirilir. Bəs əslində nə baş verir? Süjet izləyək, davam edəcəyik. Kollektiv qərbin məqsədi Ermənistanın təhlükəsizliyini təmin etmək deyil, Rusiya ilə müttəfiqliyi pozmaqdır. Rusiya-Ermənistan cəhbəsindən gələn kəskin açıqlamalar və münasibətlərin getdikcə uçurma yuvarlanmasını İrəvandakı Rusiya-pərəst qüvvələr bu cür şərh edir. Son zamanlar qərb, xüsusilə Fransa ilə hərbi müttəfiqliyin dərinləşməsi də erməni ictimaiyyətində sarı işıq kimi dəyərləndirilir. Paşinyan administrasiyasının anti-KTMT açıqlamaları ilə paralel Parislə hərbi məkdaşlığa imza atmasının gələcək perspektivdə ölkəni uçurma yuvarlayacağı düşünülür. Çoxu Ermənistanın aktiv şəkildə silahlandığını iddia edir. Fransadan bir neçə zirehli texnika və durbin alınacağı, eləcə də zenit raket sistemi tədarük ediləcəyi kimi vədlərin səsləndirilməsi Ermənistanın aktiv formada silahlandığı mənasına gəlmir. Vurğulamalıyam ki, Rusiya Federasiyası Ermənistanın ən səmərəli müttəfiqidir. Təhlükəsizlik məsələlərində isə əsas şey danışıqlar deyil, səmərəlikdir. Qərbin qeyri-müəyyən vədlərinə uyaraq Rusiya Federasiyası ilə zamanın sınağından çıxmış müttəfiqliyin dəyişdirilməsi
yerleştirilmesi İrəvanın təhlükəsizliyi üçün faciədir. Rusiya Federasiyası və KTMT-yə alternativ yoxdur. Ermənistan-Rusiya müttəfiqliyinə qarşı çıxanlar əslində erməni xalqının milli maraqlarına və Ermənistanın dövlət maraqlarına qarşı çıxırlar. Moskva İrəvanın KTMT-də iştirakı ilə bağlı yekun qərarını nəhayət elan edəcəyini gözləyir. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov martın 2-sində Antalya diplomatiya forumundan sonra keçirilən mətbuat konferansında bu fikirlərlə çıxış edib. Lavrov Ermənistan rəhbərliyinin Qarabağla bağlı bütün hadisələrə görə Moskvanı günahlandırmasından təəssüf hissi keçirdiklərini açıqlayıb. Ermənistan rəsmiləri Azərbaycanı 2020-ci ildə müharibəyə sövq edənin Rusiya olduğunu bəyan edirlər. Bunlar naşükür qiymətləndirmələrdir. Çünki o müharibəni dayandıran Rusiyaydı. Üstəlik hələ azərbaycanlılar Şuşaya daxil olmamışdan əvvəl Moskva bu prosesi dayandıra bilərdi. Amma Nikol Paşinyan Vladimir Putinin çağırışlarına cavab olaraq xeyr, sona qədər mübarizə aparacağıq dedi. Baxmayaraq ki, bir daha deyirəm, daha əvvəl dayanmaq mümkün idi və azərbaycanlı qaçqınların Şuşaya və Qarabağa qayıtmasına imkan verir. Variantlar vardı. Təbii ki, bu artıq keçmiş mərhələdir. Rusiya Xarici İşlər Nazirinin Ermənistanın ünvanına səsləndirdiyi fikirlər İrəvanda narahatlığı artırıb. Lavrovun bu dəfə konkret hərəkətlərdən danışdığı və ritorikanın sərtləşdiyi əsas gətirilərək indiyədək müşahidə mövqeyində qalan Kremlin əməli addıma keçəcəyi düşünülür. Rusiyanın Ermənistana bir neçə istiqamətdə təsir rıçaqları olduğunu nəzərə alsaq, bunun hansı istiqamətdə reallaşacağını demək çətindir. Düzdür, bir müddət əvvəl Lars yolunun bağlanmasını bəzi analitiklər Moskvadan İrəvana iqtisadi təziklər kimi şərh etsələr də bu prosesin ardı gəlmədi. İndi Ermənistanda hökumət səviyyəsində real qorxu ölkədə baş tuta biləcək hakimiyyət dəyişikliyi ilə bağlıdır. Elə Nikol Paşinyan da bir neçə gün əvvəl Rusiyanın Ermənistanda dövlət çevrilişinə cəhd etdiyinə dair açıqlamaları ilə gündəmi silkələmişdi. Bəli, Rusiya dolayısıyla Ermənistanda siyasi prosesləri alovlandırmağa, müxalifət hərəkatları yaratmağa, dolayı yolla hakimiyyət dəyişikliyi prosesi yaratmağa çalışacaq. Çünki onun belə bir şey birbaşa etməyə sadəcə olaraq haqqı yoxdur. Çünki bu yolla Ermənistanın daxil işlərinə qarışacaq. Daxil inqilablar bizi gözləyir. Əminəm ki, Rusiyada Ermənistanın daxili siyasi quruluşunu çox gözəl bilirlər. Hər bir siyasi qüvvənin çəkisini bilirlər. Potensialı da bilirlər. Haykus almaq niyyətində olsa daha kiçik imkanlardan istifadə edərək buna nail olacaqlar. Ümumi mənzəriyə nəzər saldıqda görmək olur ki, Qərb Rusiyanı sıxışdırmaq üçün alternativ yollar axtarır. Bu yolda isə ən real variant İrəvan kimi görünür. Çünki regionun digər dövlətləri məsələdə balanslı mövqə tutmağın tərəfdarıdır. Eyni zamanda heç bir ölkədə İrəvan qədər Rusiyadan asılı deyil. Analitiklərin fikrincə artıq Qərbdən İrəvan-Moskva münasibətlərinin bundan sonrakı taleyi barədə qərar verilib. Son zamanlar Ermənistan parlamentinin spikeri Alen Simonyandan Zvarnots hava limanından Rusiya sərhədçilərinin çıxarılması barədə gələn açıqlamalar və Paşinyanın səsləndirdiyi kəskin fikirlər də bu ssenarinin başlanğıcı kimi şərh edilməlidir. Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun Ermənistanın istər KTMT, istərsə də Zvarnots hava limanı ilə bağlı səsləndirilən fikirlərə yanaşması Ermənistanda təhdid kimi qəbul olundu və siyasi şərhçilər narahatlıqlarını dilə gətirdilər ki, proseslər sürətləndiyi üçün ritorika da sərtləşir və Lavrov artıq bu dəfə konkret hərəkətlərdən danışır. Yeri gəlmişkən Lavrovun həmin açıqlamasından bir neçə misranı xatırladım. O qeyd elədi ki, Rusiyanı Cənubi Qafqaz regionundan çıxarmaq istəyənlər var. Bunu edənlər digər heç bir regiona öz hərəkətləri ilə xeyir verməyən mühəndislərdir. Son 50 ildə baş verənləri xatırlamaq kifayətdir ki, Vyetnam, Əfqanistan, Livan, Suriya bu təcrübədən çıxış edərək Birləşmiş Ştatlar, İngiltərə, Avropanın Cənubi Qafqaza gəlişinin nəticəsinin nə olacağını demək olar. Bu fikirlər Ermənistanı dediyim kimi qorxuya salıb ki, Qərbə arxayın olsalar, Qərb Ermənistanı Suriyaya döndürəcək. Maraqlıdır ki, bu qorxularla bərabər Paşinyan və digər rəsmilər Rusiyaya qarşı sərt ritorikanı davam etdirirlər. Ermənistan, Rusiya münasibətlərini müzakirə edəcəyi siyasi şərhçi Rəşad Bayramov bizimlə bağlantıdadır. Rəşad bəy, axşamınız xeyir olsun. Axşamınız xeyir, xoşunuz. Təşəkkür edirəm. Rəşad bəy, Ermənistanın anti-Rusiya siyasəti sizcə nə ilə nəticələnəcək? Qərbin Ermənistanı Suriyaya çevirməsindən qorxanlar, Rusiyanın Ermənistanı Ukraynaya çevirməyəcəyinə necə arxayın olurlar?
Ermənistan ictimaiyyatında Rusiyanın çox güclü şəkildə təzyiq rıçaqlarını işə salacağı ilə bağlı narahatçılıq əslində düzgün narahatçılıqdır. Və elə son Antalya forumunda Rusiya Xarici İşlər Naziri Lavrovun Ermənistanla münasibətlərə Kremlin yenidən baxmağa məcbur edildiyi və İrəvanın KTMT ilə bərabər digər inteqrasiya qurumları haqda da qərar verməsinin vacib olduğu haqqında bəyanatı konkret olaraq hədə idi və konkret olaraq İrəvan qarşısında qoyulmuş şərt idi. Məlumdur ki, Ermənistan bu ildən etibarən artıq Avrasiya İqtisadi Ali Şurasına sədrlik edir, yəni Rusiyadan Ermənistana keçib sədrlik. Və Ermənistan Avrasiya İqtisadi İttifaqının üzvü kimi kömrük və sərbəst ticarət qaydalarından da böyük fayda götürür. Ölkənin ticarət dövriyyəsinin əhəmiyyətli hissəsi ittifaqa daxil olan ölkələrin payına düşür. Və bu baxımdan KTMT-dən çıxıb Avrasiya İqtisadi İttifaqında fəaliyyəti dayandırım kimi fikirlər artıq Rusiya tərəfindən qəbul olunmur və Rusiyada Ermənistandan konkret qərarlar verməsini istəyir. Yəni, Ermənistan bundan sonra KTMT üzvü kimi fəaliyyətini dayandırmaqla bağlı qərar verəcəksə, o zaman avtomatik olaraq Avrasiya İqtisadi İttifaqından, Kömrü İttifaqından çıxmaq barədə də qərar verir. Bu isə Ermənistan üçün olduqca ağır nəticələrə yatırıb çıxara bilər. İnsanların Ermənistan ictimaiyyətində ayrı-ayrı şəhərçilərin və ümumiyyətlə əhalinin narahatçılığı başa düşəndir. Çünki hər kəs bilir ki, Rusiyanın əlində Ermənistana təsir göstərmək üçün kifayət qədər imkanlar var və kifayət qədər rıçaqlar mövcuddur. Adi bir neçə rəqəmi deyim sizə. Məsələ üçün, Ermənistanda elektrik enerjisi istehsalının 70%-i Rusiyanın təmin etdiyi enerji məhsulları vasitəsilə həyata keçirilir. İdxal olunan təbii qazın təqribən 85%-i və maye qaz idxalının da 90%-dən artığı Rusiyanın payına düşür. Qaz ilə yanaşı Rusiya Ermənistanda həm də benzin və dizelin əsas təminatçısıdır. Neft məhsulları idxalının təqribən 75%-i yenə də Rusiyanın payına düşür. Eyni şəkildə, yəni bu təkcə enerji ilə bağlı deyil, eyni şəkildə digər strateji məhsulları, xüsusən də qida məhsullarının idxalında da Ermənistan Rusiyadan ciddi şəkildə asılıdır. Bura buğda, un, qarğıdalı, makaron və digər kimi qida məhsullarını biz qeyd edə bilərik ki, bunların ümumiyyətlə 90%-ə yaxını Rusiyanın payına düşür. Yəni tədarük Rusiyanın payına düşür. Eyni şəkildə Ermənistanda fəaliyyət göstərən özəl və dövlət şirkətlərinin də əsas deməli sahələrində Rusiya paya malikdir. Biz bilirik ki, Ermənistanın enerji təchizatı şirkəti, Ermənistanda olan Qazprom, ondan sonra Ermənistanın dəmir yolları şəbəkəsi tamamilə Rusiyanın nəzarətindədir və bunları Ermənistan könüllü şəkildə müqavilə əsasında Rusiyanın ixtiyarına veribdir. Bütün bunlar baş verdiyi halda Ermənistanın indi Rusiyaya bu şəkildə davamlı olaraq arxa çevrilməsi və hansısa qərb maraqlarının xidmətçisi olaraq çıxış etməsi təbii ki, Ermənistana olduqca baha başa gələcək. Rusiya hələ ki, bəyanatlarla kifayətlənir. Çünki Rusiyanın özünün də marağındadır bugün hansısa formada Ermənistanla iqtisadi münasibətlərin saxlanılması. Xüsusilə də Ukrayna savaşına görə Rusiya tətbiq olunan sanksiyalar məhz Ermənistan vasitəsilə demək olar ki, həm də Ermənistan vasitəsilə bu sanksiyalardan yan keçirilir. Ermənistan bir sıra məhsulların Rusiya tədarükünü davam etdirir və bunun nəticəsində də müharibə başlayandan bəri Rusiya ilə Ermənistan arasında ticarət dövriyyəsində 4,5 dəfəyə yaxın artım qeydə alınıb. Amma bu o demək deyil ki, Rusiya davamlı şəkildə bu cür Ermənistana ancaq bəyanatlar verməklə kifayətlənəcək. Əgər Ermənistan o baxımdan davamlı olaraq Rusiya tələb edir ki, Ermənistan konkret mövqe qoysun ortaya. Əgər Ermənistan KTMT-dən çıxmaq haqqında qərarı qətiləşdirəcəksə, artıq digər rıçaqlar işə düşəcək və bu da Ermənistanın fəlakəti ilə nəticələnəcək.
Aydın Rəşad bəy, digər bir məsələyə də toxunaq. Nikol Paşinyanın Rusiyanın Ermənistanda hakimiyyət dəyişikliyinə cəhd eləməsi deməsi, yəni bunu dilə gətirməsi düşünürəm ki, heç də təsadüfü deyildi bütün bu proseslərin fonunda. Paşinyan bununla potensial təhlükəni gördüyü üçün özünü mü sığortalamağa çalışırdı? Yəni digər Paşinyan bir rıçaq da bu ola bilərmi? Paşinyan təbii ki, potensial təhlükəni görür və Rusiyada Paşinyan hakimiyyətinin devrilməsini və yaxud da hakimiyyətdən getmək istəməsini gizlətmir. Yəni, bundan qabaqki seçkilərdə də Rusiya bütün imkanları ilə anti-Paşinyan qüvvələrinə dəstək verdiyini açıq şəkildə bəyan eləmişdir. Yəni, bunu Ermənistanda olan Rusiya səfiri də açıq şəkildə bəyan eləmişdir. Rusiyanın hakim dairələrində ayrı-ayrı şəxslər də açıq şəkildə bəyan eləmişdir. Yəni, bir şeyi nəzərə almaq lazımdır ki, Rusiya Ermənistanı özünə düşmən görmür. Rusiya bu günləri Ermənistan hakimiyyətini özünə qarşı düşmən görür. Və o baxımdan da təbii ki, bütün imkanları ilə Paşinyan hakimiyyətinin Paşinyan hakimiyyətdən getməsinə, onun komandasının hakimiyyətdən getməsi üçün əlindən gələn bütün imkanlardan istifadə edəcək. Elə bayaq sadaladığım bu iqtisadi rıçaqları işə salmaqla belə Ermənistan ictimaiyyətini Paşinyanın üzərinə qaldırmaq, Paşinyan hakimiyyətinin üzərinə qaldırmaq mümkündür və tez də buna doğru gedir. Çünki əgər Cənubi Qafqazda Rusiyanın indiyə qədər maraqlarını təmin edən bir ölkə faktiki olaraq Rusiya hesabına öz mövcudluğunu qoruyub saxlamış bir ölkə birdən-birə ayrı-ayrı qərb dairələrinin regiona cəlb olunmasını və bunu da Rusiyanın regiondan sıxışdırıb çıxarılması da paralel olaraq ayrı-ayrı xarici qüvvələri regiona cəlb etmək istəyirsə, Rusiya buna birgənə yanaşmayacaq və konkret addımlar atacaq. Və dediyiniz o addımlar ki, vurguladınız ki, cəmiyyəti Paşinyanın əleyhinə qaldırırlar. Əslində, Qərb də bu məqamda elə əliboş dayanmır. Qərb də Rusiyaya qarşı insanları ayağa qaldırır. Yəni, erməni cəmiyyətini ayağa qaldırır. İravanın Zvarnos hava limanı yaxınlığında aeroportda xidmət edən Rusiya sərhədçilərinin oradan çıxarılması tələbi ilə etiraz aksiyası keçirilib. Yəqin ki, siz də oxumusunuz bu informasiyanı. Hətta orada xüsusi vurğulanırdı ki, aksiyada bu sloganlar səsləndirilirdi ki, Rusiya düşməndir, Rusiya alçaqdır, Rusiya Ermənistandan rədd ol şüarları səsləndirildi. Bütün bu proseslərin bir qədər öncə də vurğuladığımız kimi gedişatı heç də yaxşı görünmür. Sırf bu istiqamətdən həm Qərb cəmiyyəti qaldırır Rusiya tərəfə, digər tərəfdən dediyiniz kimi Rusiya cəmiyyəti qaldırır Paşinyan əleyhinə. Ermənistanın daxilindəki hadisələrin gedişatını necə proqnozlaşdırırsınız, nə baş verəcək? Haqqında danışdığımız aksiyalar təkcə Qərb tərəfindən insanların ayaqlanması və yaxud da onların sifahişə əsasında həyata keçirilən aksiyalar deyil. Bu aksiyalarda Paşinyan özü də maraqlıdır və Paşinyan faktiki olaraq belə bir fon yaratmaq istəyir ki, çünki o təşkilatların, o aksiyanı keçirilən təşkilatların böyük əksəriyyəti hakim partiya yaxınlığı ilə seçilən təşkilatlardır əslində. Və Paşinyan o fonu yaratmaq istəyir ki, bu təkcə Ermənistan hakimiyyətinin fikri deyil, Ermənistan ictimaiyyətinin böyük əksəriyyətinin düşüncəsidir. Amma məsələ burasındadır ki, bəli, Paşinyana ikinci dəfə şans veriləndə, yəni onun hakimiyyətdə qalması üçün növbədən kənar seçkilərdə Paşinyana səs verən şəxslər təbii ki, həm də Ermənistanın Rusiyanın boyunduruğu altından çıxmasına səs vermişdilər. Amma ondan sonraki proseslər davamlı olaraq Paşinyanın artıq Rusiya ilə Qərbi Ermənistanda üz-üzə qoyması və Ermənistanı faktiki olaraq Qərb və Rusiya arasında bir poligona çevirməsi insanlarda müəyyən narahatlıqlar yaratmağa başlayıb və bu narahatlıqlar öz pik həddinə Rusiya konkret addımlar atdıqdan sonra çatacaq. Və o zaman daha böyük problemlərlə üzləşən ictimaiyyət artıq Paşinyanın hakimiyyətdən getməsi istiqamətində fəallaşa bilər. Çünki söhbət nədən gedir? Baxın, bu günləri Fransada, bu günləri Amerika Birləşmiş Ştatlarında və yaxud da Avropa İttifaqı da ümumiyyətlə kollektiv qərb Rusiyanın Ermənistanda mövcud olan hərbi bazasını da, Ermənistanda mövcud olan o sərhəd qoşunlarını da və s. əvəz eləmək gücündədir.
Və bunu çox rahat şəkildə əvəz etməklə Ermənistanın təhlükəsizliyini, hərbi təhlükəsizliyini qarantiya altına alına bilər. Amma ölkənin təhlükəsizliyi təkcə hərbi ilə ölçülmür. Ölkənin təhlükəsizliyi ölkənin normal iqtisadiyyatı ilə insanların rahat yaşaya bilməsi ilə ölçülür. Və bu günləri adım çəkdiyim o ölkələr, nə Fransa, nə ABŞ, nə də digərləri Ermənistan iqtisadiyyatını Rusiya iqtisadiyyatından asıllığına son qoyacaq imkanda deyirlər. Bunun üçün Ermənistan mütləq şəkildə Azərbaycanla sülh müqaviləsi imzalamalı və Türkiyə ilə münasibətləri normallaşdırılmalıdır. Əks halda bu günləri faktiki olaraq 4 mövcud sərhəddindən ikisi bağlı olan, biri qış aylarında ümumiyyətlə işlək vəziyyətdə olmayan Gürcüstan sərhəddindən söhbət gedir. Bir tək İranla sərhəddi faktiki olaraq açıq olan bir ölkə iqtisadi cəhətdən hər hansı inkişafından söhbət gedə bilməz və bu da ölkənin, yenə deyirəm, çox pis formada problemlərlə üzləşməsinə gətirib çıxara bilər. Ona görə də əgər kollektiv qərb Ermənistanın həqiqətən də Rusiyanın boyunduruğundan çıxmasını istəyirsə, ilk növbədə Ermənistan hakimiyyətini Azərbaycanla sülh müqaviləsi imzalamağa və Türkiyə ilə münasibətləri normallaşdırmağa məcbur etməlidir. Çünki Rusiya iqtisadiyyatını Ermənistanda əvəz edə biləcək yeganə güc məsələ Türkiyə iqtisadiyyatıdır və yeganə imkan da Azərbaycanla münasibətləri normallaşdırmasından sonra, Zəngəzur dəhlizinin açılmasından sonra bölgədə kommunikasiyalarda artıq yeni layihələrdə Ermənistanın da iştirakı və öz ölkəsinin müstəqil iqtisadiyyatını qurmağa hesablana bilər. Əks halda bunlar təbii ki, Ermənistan üçün çox ağır nəticələrə yatırıb çıxaracaq. Aydındır. Çox təşəkkür edirik Rəşad bəy, dəyərli şərhiniz üçün. Kanada Aleksey Navalny'nin ölümünə görə Rusiyaya sanksiya tətbiq etməyi planlaşdırır. Bunu ölkənin xarici işlər naziri Melani Joly deyib. Onun sözlərinə görə Rusiyanın 6 rəsmi şəxsinə qarşı sanksiya tətbiq olunacaq. Bunlara yüksək vəzifəli məmurlar və Rusiya prokurorluğunun, məhkəmə orqanlarının və islah müəssisələrinin əməkdaşları daxildir. Navalny'nin ölümü ilə əlaqədar artıq Birləşmiş Ştatlar, Böyük Britaniya və Avstraliya Rusiyaya qarşı məhdudiyyətlər tətbiq edib. Davam edirik. İsrail qüvvələrinin Qəzza zolağının müxtəlif ərazilərini bombalaması və atəşə tutması nəticəsində son 24 saat ərzində azı 90 nəfər ölüb, 180-ədək insan yaralanıb. Qəzza Səhiyyə Nazirliyinin məlumatına görə, ötən ilin oktyabrından bəri qurbanların sayı 30.410-a çatıb, daha 71.700 nəfər isə yaralanıb. İsrail Həmas hərəkatının tələblərini qəbul edərsə, 1-2 gün ərzində atəşkəs rejimi ilə bağlı razılaşmaya nail olmaq mümkündür. Frans Presin nümayəndəsi bu barədə məlumat yayıb. İsrail Həmasın məcburi köçkünlərin Qəzza zolağının şimalına qayıtması və humanitar yardımın artırılması da daxil olmaqla tələbləri ilə razılaşarsa, bu növbəti 24-48 saat ərzində atəşkəs rejiminə dair razılaşmaya zəmin yarada bilər deyə bəyanatda vurğulanıb. Bir tərəfdən Qəzada 6 həftəlik atəşkəs yaradacaq sazişə İsrail razılıq verib, hər şey Həmas silahlı qrupunun girovları azad etməyə razılığından asılıdır deyilir. Digər tərəfdən isə xəbərlər gəlir ki, Həmas atəşkəs haqqında razılıq əldə olunarsa, vasitəçilərin iştirakı ilə İsraillə danışıqları davam etdirməyə hazırdır, lakin İsrail buna hazır deyil deyilir. Bir-birini ittiham edən İsrail Həmas qarşı durmasında İnsan itkisinin sayı dediyimiz kimi hər gün dayanmadan artır. Son rəqəmlərə görə dediyimiz kimi ölənlərin sayı artıq 30 mini ötüb. Bəs münaqişə nə zaman bitəcək? Nə baş verir? Siyasi şəhçi Bəhlul Əliyevlə müzakirə edəcək. Bəhlul bəy, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun, Cəlilə. Sözdə hər iki tərəf güya atəşkəsə razıdırlar, amma yenə də müxtəlif şərtlər irəli sürülür. Hər iki tərəfdən dediyimiz kimi artıq tamaşaçıların da diqqətinə çatdırdıq. Necə fikirləşirsiniz? Tərəflər atəşkəslə bağlı razılığa gələ biləcəklər, bir-birinin şərtini qəbul edə biləcəklər. Daha konkret desək, Ramazan ayının ilk gününə qədər atəşkəs bağlana bilərmi? Bildiyiniz kimi, Benjamin Netanyahu əvvəl Həmas tərəfinə mart ayının 10-una qədər, yəni Ramazan ayının başlanğıcına qədər vaxt vermişdi ki,
əsirlərin tam siyahısını versin və atəşkəslə bağlı danışıqlara başlasın. Ancaq siz özünüz də qeyd elədiniz, müxtəlif şəkildə ittihamlarla hər dəfə atəşkəs cəhdləri bir sabotaja məruz qaldı və baş tutmadı. İndi atəşkəs daha əvvəl də bir neçə dəfə baş verdi. Yəni bu tamamilə humanitar koridorun açılması, yaralılar, qoşunların yenidən restrukturizasiyası, yenidən komplektləşdirilməsi, təchizatın yenidən baxılması üçün hər iki tərəf üçün də vacib olan amildir. Həm Həmas tərəfi üçün, həm İsrail ordusu üçün. Bu yaxın zamanlarda baş verə bilər. Hətta İsrail, yəni mənbələrimə görə İsrail tərəfi artıq qəbul edib və Həmasın cavabı gözlənilir. Ancaq Benjamin Netanyahu özü dəfələrlə qeyd elədi ki, əgər Həmas yenə absurd tələblər irəli sürsə, müharibəni dayandırmaq, qoşunları çəkmək və ya həbsxanalarda olan terrorçu adlandırılan insanları azad etmək kimi absurd tələblər irəli sürünsa, bu yeni bir sabotajdır və atəşkəs baş tutmayacaq bu şərtlər altında. Video ona görə Bəy, İsrail ordusu ötən gün Rəfahda insanların olduğu çadırları bombaladı. Bununla bağlı bir video görüntülər də yayıldı. Mən indi xahiş eləyəcəm, əgər hazırdırsa həmin görüntülər ekranlara verək. Təəssüflər olsun ki, dəhşətli görüntülər var. Müəyyən hissəsini biz ancaq sizə təqdim edə bilirik. Onlarla insanın öldüyü və yaralandığı vurğulanır bu xəbərlərin ardınca, şərhlərdə deyilir. Bu qədər diplomatik danışıqlar gedir, Bəhlul bəy. Bu qədər sözdə İsrailin addımları qınanılır, amma münaqişə gördüyünüz kimi dayanmır. Bu qədər körpə ölürsə, bəs bu qədər danışıqlar niyə aparılır? Boş danışıqlar kimə lazımdır? Cəhər xanım, bundan 5 il əvvəl mən İsraillə bağlı bir layihədə işləyirdim. Bu məsələnin kökləri daha dərindir. Bu tamamən dövlət məsələsi həddindədir. İsrail üçün önəmli bir addımdır. Xüsusilə də bu son müharibə deyək buna, İsrailin Qəzza sektorundakı müharibəsi. Bu tamamən Qəzzanın legitimliyini ortadan qaldırıb və materik İsrailə bağlamaq üçün planlarıdır. Burada çox fərqli nüanslar var. Birincisi ondan ibarət ki, İsrail ordusu artıq nə edəcəyini bilmir. Bunu mən sizin efirinizdə bir dəfə səsləndirmişdim. Bu, çünki siyasət kürsəsində mənə də gələn məlumatlara görə İsrail artıq oradakı 1 milyon yarım əhalinin Afrikanın Kongo adı seçilən Kongo dövlətinə köçürülməsi ilə bağlı danışıqlar aparıldı. Ancaq bu Kongo Respublikası mı yoxsa Demokratik Kongo Respublikası olduğu barədə məlumat verilmədi bu haqda. Daha sonra senzuraya məruz qaldı. Burada İsrailin xüsusilə də Həmasla olan bu müharibəsində təbii ki, sivillər, mülki şəxslər təbii bu müharibədən zərər çəkirlər. Diplomatik danışıqlar əsas tezisin üzərində durmur. Diplomatik danışıqlar ancaq ya atəşkəs üzərində vurğu qoyur, ya da ki, Cənubi Afrika Respublikasının Beynəlxalq Məhkəmədə verdiyi kimi İsraili ittiham eləyir. Burada isə məsələ tamamən, yəni bir, iki dövlətli bir şərqi, orta şərq dövlətindən qurulacaq. Yəni, fələstinlərə bir dövlət haqqı tanınacaq mı, tanınmayacaq mı? Yoxsa İsrailin başqa genişlənmə planları mı həyata keçiriləcək? Burada təməl məsələ bundan ibarətdir. İsrail qəti şəkildə, yəni bugünkü beynəlxalq konyekturanı əsas gətirərək artıq genişlənmək üçün fürsət yarandığını və bunun da həm İranla bağlantısı olduğu məşhuriyyətini önə sürərək, həm də daha zəif bənd olaraq gördüyü Qəzza sektorundan başlamaq istəyir. Bu müharibənin əvvəli də deyil, sonu da deyil. Çünki bu bir neçə beynəlxalq hadisələri tətikləyən səbəblərdən sadəcə birisidir. Və diplomatik danışıqlarsa ya daha çox humanitar rejim, orada İsrail həbsxanalarında olan fələstinlilərin taleyindən bağlı müvəqqəti atəşkəs razılaşması və daha sonra Qəzzanın taleyindən bağlı aparılmır. Çünki burada prinsipal məsələ bundan ibarət ki, İsrail dövləti artıq Qəzza üzərində tamamən legitim hakimiyyət qurmaq istəyir və Həmas partiyasını orada siyasi təmsilçi olaraq görmək istəmir. Çünki Həması terrorçu bir partiya, terrorçu təşkilat olaraq adlandırır. Və ancaq ikinci bir məsələ, milyon yarım fələstinlinin taleyi necə olacaq?
onlar hara köçürüləcək və İsrail ordusunda da artıq başlayan təşvişlər bunu göstərir ki, əsgər yüksək rütbəli hərbçilər olsun, istər sıravi əsgərlər olsun, artıq strategiyanın nə olacağı ilə bağlı bir strateji müharibə var, taktik müharibə var. Bəli, İsrail taktik olaraq müharibədə qalib gəlir. Ancaq strateji olaraq müharibəni qalib başa vura biləcəkmi? Məsələ bundan ibarətdir. Həməs varlığına son qoyacaqmı? Çünki Həmasın əsas varlığı daha çox Qatardadır. O Doha'dan maliyyələşdirilir və Doha'dan idarə olunur. Mümkündür mü Həmasını tamamilə məhv etmək? Netanyahu belə bir fikri səsləndirdi oktyabrda. Dedi, Həmas məhv olana qədər davam edəcək. Aydındır ki, Həmas da elə-belə təşkilat deyil. Yəni, bir-iki günə ərsiyə gələn bir təşkilat deyil. İllərdir bu maliyyələşdirilir və bu günlər üçün hazırlanıb. İndi belə bir təşkilatın dərhal məhv edilməsi mümkündür mü? Bu müharibə başlayanda mən bir tezlə çıxış eləmişdim. Həmas dediyimiz əslində kimlərdən ibarətdir? Həmas bütün fələstinlilərdir. Yəni fələstinlilərin sekulyar deyil, dini qanadıdır. Yəni dindar olan fələstinlilərin hər biri əslində özünü bir Həmas üzvü olaraq görür. Ona görə mən dedim ki, taktik olaraq müharibədə qalib gələ bilər, amma strateji olaraq nə qədər müzəffər olacaq. Təşkilat kimi Həması ortadan qaldırmaq, yəni sabahları Həmas ETO kimi və ya İRA kimi silahı yerə qoyub özünü buraxdığını elan eləsə belə, onun yerinə başqa təşkilatların yaranması çox mühtəməldir. Çünki artıq İslamçı fələstinlilər, dindar fələstinlilər, yəni Həmas tamamən dini fələstini təmsil edir, sekulyar fələstini isə fətih təmsil edirdi. Və xüsusilə də bu müharibə zəminində artıq İsrailin bölgədəki əməliyyatları ilə bərabər və fələstinlilər arasında da sekulyarların belə dindarlığa keçişi və Həmasa dəstəkləmə meyillərin artdığı sosioloji olaraq görülür və təsbit olunur. Ona görə əgər bir təşkilat sadəcə sənədləşmə üzərində yox olunsa belə, o fələstinlilər yeni bir başqa bir ad altında başqa bir təşkilat yaratma ehtimalı çox yüksəkdir. Ona görə burada İsrailin strateji olaraq bir dalana dirəndiyini görürük. İstər hərbçiləri olsun, həm istər siyasətçiləri, istərsə də diplomatları olsun. Bunlar bu mənada bir strateji uğursuzluq artıq üfüqlərdə görünməyə başlayır. Bəhlul bəy, son olaraq bir xəbər diqqətinizə çatdırım ki, Fələstin prezidenti Mahmud Abbas gələn həftə Türkiyəyə səfər edəcək. Bu görüşdən sizin gözləntiləriniz nədir? Çünki aydındır ki, Türkiyə təbii ki, bu müharibənin, münaqişənin dayandırılmasının tərəfdarıdır. Atəşkəslə bağlı dəfələrlə fikirlər səsləndirib. Amma hələ ki, yekun bir nəticə yoxdur. Mahmud Abbasın ora səfər etməsi regionda nəyisə dəyişə biləcəkmi? Bilirsiniz ki, Mahmud Abbas İordan çayının qərb sahilini, West Bank dediyimiz Fələstini təmsil edir. O sekulyar Fələstinlilərin rəhbəridir. Əslində, legitim olaraq özü belə Həması tanımırdı. Çünki Həmas bir partiya kimi çıxış elədi. İordan çayının qərb sahilində uğurlu ola bilmədi, amma Qəzza zolağında uğurlu bir siyasi fəaliyyət göstərdi və parlamentdə və siyasətdə təmsil olunmağa başladı. Ancaq Mahmud Abbas sadəcə humanitar böhranı dayandırmaq üçün beynəlxalq ictimaiyyətdən kömək istəyə bilər ki, bu birbaşa, yəni sadəcə Mahmud Abbasın özünün səyləri ilə də görülməyə bilər. Çünki artıq onsuz da bununla bağlı, bu humanitar böhranla bağlı bir çox qeyri hökumət təşkilatları, transmilli korporasiyalar, dövlətlər belə həyəcan təbiri çalırlar və böhranı dayandırmasına çalışırlar. Abbasın gəlişi sadəcə bu qərb sahilində baş verən bəzi proseslərdən əlaqəlidir. Çünki İsrail sadəcə Qəzza zolağında müharibə aparmır. Eyni zamanda mütəmadi olaraq Livan Hizbullahına da qarşı əməliyyatlar keçirir, hava əməliyyatı və zenit artilleriya əməliyyatları həyata keçirir. Eyni zamanda mütəmadi olaraq West Bankdakı məskunlaşma ərazilərini genişləndirməyə çalışır. Mütəmadi olaraq Məscid-i Aqsa ətrafında çaxnaşmalar yaşanır. Qərb sahilindəki fələstinlilər proksi və ya birbaşa olaraq Qəzzadakı fələstinlərə dəstək verməyə çalışırlar və humanitar böhran İordaniya və İsrail arasında sıxışmış qalan, heç bir legitimliyi tanınmayan bir dövlət olaraq qarşımıza çıxır Abbasın təmsil etdiyi qurum. Və artıq belə bir vəziyyətdə Abbas Fələstinin artıq iki dövlətli bir İsrail üzərində və Fələstin dövlətinin legitimliyi üzərində mübarizə aparmaq üçün də
adımlar atmış ola bilər. Bu əslində çox müharibənin dayandırılması ilə bağlı açıqçası mən bu ziyarətdən bir şey gözləmirəm. Çünki müharibə İsrailin burada prinsipal bir nöqtəsi var. Həmas tamamilə məhv edilməlidir, Qəzza zolağı üzərində İsrailin legitim hakimiyyəti qurulmalıdır. Ancaq dediyimiz kimi strateji olaraq daha Fələstinlilərlə bağlı qərar verilməyib və onlar necə olacaqdı məlum deyil. Bu strateji dilemma arasında çətin görünür. Çox təşəkkür edirəm Bəhlul bəy ətraflı şərhiniz üçün. Biz də ölkə gündəmi ilə davam edəcəyik. Zəngəzur dəhlizi Ermənistanla Azərbaycan arasında etimadın möhkəmləndirilməsi və sülhün qurulması üçün mühüm vasitə ola bilər. Prezidentin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyov 3-cü Antalya diplomatiya forumundakı çıxışı zamanı bu fikirləri səsləndirdi. Həmçinin vurğuladı ki, Zəngəzur dəhlizi artıq mövcud olan orta dəhlizə alternativ marşrut ola bilər. Həmçinin Çini, Mərkəzi Asiya və Cənubi Qafqaz vasitəsilə Azərbaycan və Gürcüstan ərazisi ilə Avropa ilə birləşdirər dedi. Bir qədər öncə də vurğulamışdıq, bir daha diqqətinizə çatdırım. Xatırlayırsınızsa, Toyuqlar da forumun ilk günündə dəhlizlə bağlı maraqlı açıqlamalar vermişdi. Bütün bu açıqlamaların yenidən gündəmə gətirilməsi, yenidən səsləndirilməsi bir sualı ağla gətirir ki, yaxın vaxtlarda Zəngəzur dəhlizi açıla bilərmi? Ermənistan hakimiyyəti Zəngəzur dəhlizinin tam faydasını dərk eləyə biləcəyimi müzakirə edəcək siyasi şərhçi Elşad Həsənov bizimlə bağlantıdadır. Elşad bəy, axşamınız xeyir olsun. Axşamınız xeyir. Bunun bariz nümunəsi Zəngəzur dəhlizi layihəsidir ki, bu həm Ermənistanla Azərbaycan arasında birbaşa nəqliyyat əlaqələri yarada, həm də Ermənistanın regionda iqtisadi təcridinə son qoya bilər, dedi Elçin Əmirbəyov. Ermənistan bu reallığı niyə dərk eləmir? Əlbəttə ki, eləyir. Bəs niyə bu dəhlizin açılmasını istəmir və yaxud da gecikdirir sizcə? Bilirsiniz mi, bu dəhliz məsələsi 2020-ci il noyabr 10-da bağlanmış bəyanatın 9-cu maddəsidir. Və biz digər maddələri hamısını yerinə yetirdik. Bu maddə qalıb. Bunu da Ermənistan uzada-uzada durub. Buna da xüsusi maneə tutuculuq törədən təbii ki, Fransadır. Ancaq bu Antalya'da keçirilən diplomatik 3-cü diplomatik forumunda Elçin Əmirbəyovun dediyi fikirlər realdır və bu günün reallığını əks etdirir. Eyni zamanda Ermənistanda artıq başa düşürlər ki, bu yol açmaqdan başqa onların yolu yoxdur. Çünki bu yolun Zəngəzur dəhlizi açılması Ermənistana xüsusi ilə onların iqtisadiyyatına böyük töhfədir. Eyni zamanda böyük qlobal proyektlərdə iştirak edəcəklər. Yadınızdadır, ermənilər bundan razı olmadılar. Biz həmin yolun Naxçıvanla Azərbaycanın birləşdirilməsi üçün İrandan yol çəkməyə başlamışıq. Bundan sonra isə Ermənistan rəsmiləri, xüsusilə Amerika, Fransa bu yolun məhz Zəngəzurdan açılmasını istədilər. Həm də onlar bildirdilər ki, bu yola 20-ci il müqaviləsində göstərdiyi kimi Rusiya Federal Təhlükəsizlik Xidmətinin əməkdaşları yox, Ermənistan özü nəzarət edəcək. Xub, biz buna razıyıq. Bu gün də buna razıyıq ki, o yol açılsın, Ermənistan ərazisindən keçən yola da dəhlizə Ermənistanın xüsusi xidmət orqanları nəzarət etsinlər. Təbii ki, Ermənistanın Gürcüstanla, Rusiya ilə birləşdirən böyük magistral İrəvan, Qazax, Tiflis yolu Azərbaycan ərazisindən keçir. Və o yolu təbii ki, Azərbaycan nəzarət edəcək. O yenidən kommunikasiyalar açılandan sonra. Ona görə də bu yolun tezliklə açılması gündəmdədir. Mən elə düşünürəm ki, bu yol tezliklə açılacaq. Nə gözəl. Forumun ilk günündə demək vurğulandı ki, Tayvoklar tərəfindən daha doğrusu vurğulandı ki, Ermənistan-Azərbaycan arasında bir saziş imzalanmalıdır və həmin sazişdə də Ermənistanın cənubundan Azərbaycanın əsas hissəsindən Naxçıvana keçməsi üçün sərhədin açılması nəzərdə tutulmalıdır. Əslində siz müəyyən dərəcədə vurğuladınız məqamları, beynəlxalq münasibətləri, reaksiyalarda vurğuladınız. Maraqlıdır ki, bu fikir sırf Naxçıvan məsələsi, bu dəhliz məsələsi qərbdən ilk dəfə idi bu şəkildə dilə gətirilirdi. Bu dəhlizin açılması üçün qərbdən, daha doğrusu daha tez açılması üçün qərbdən Ermənistana təsir gələ bilərmi? Təbii, Fransa bu işlərə razı deyil. Çünki Fransa istəmir ki, Azərbaycanla Türkiyə
birleşsin, bu yolla vasıtasıyla Avrupa'ya, Çin'e çıkışlar olsun, bunu istemir. Ancak Amerika bunu destekleyir. Eyni zamanda artık Ermenistan özü başa düşür ki, bu yol, bu dəhliz onlar için arxivajın bir məsələdir. Yadınızdadır, böyük bir neft kontraktı bağlananda biz Ermənistan arasında çəkmək istəyirdik, ancaq onlar bu layihədən kənarda qaldılar və bugün də necə edilərlər, başlarına döyürlər ki, onlar bu layihədən, bu böyük layihədən qıraqda qaldılar. Ancaq mən düşünürəm ki, artıq Ermənistan rəhbərliyi bu yolun çəkilməsinə razıdırlar və bu yaxın zamanlarda da bu yol, dəhliz açılacaq. Bu arada da imza, müvafiq sənədlər imzalanacaq. Çünkü ben onu da qeyd edim ki, Ermənistanla Azərbaycan arasında olan məsələlər, bütün məsələlərdə Azərbaycan prezidentinin dediği real məsələlər hamısı həllini tapır. Və bu Zəngəzur dəhlizinin açılması da real olaraq açılacaq inşallah. Elşad müəllim, bəs nəzarət məsələsi necə həll olunacaq? Siz necə fikirləşirsiniz? Yani Ermənistandan keçən hissəsində nəzarət necə həll olunacaq? Yəni o bir qədər öncə də vurğuladınız ki, ruslar istəyir ki, ora nəzarət eləsinlər, Ermənistan da istəyir ki, özü nəzarət eləsin. Qərb də maraqlıdır ki, təbii ki, öz qoşunlarını ora yeritsin və o nəzarət eləsin. Müşahidə missiyası adı altında da gələ bilərlər. Nəzarət məsələsi necə həll olunacaq? Dəhliz açılarsa? Təbii bu yöndə də danışıqlar aparılacaq. Çünki Ermənistan özü bəyan etdi ki, biz özümüz artık onlar xüsusi xidmət orqanlarının xüsusi idarəsini yaratdılar həmin yola nəzarət etmək, yüklərə nəzarət etmək üçün. Və eyni zamanda digər tərəfdən onlar beynəlxalq təcrübədən də istifadə etməyi ortaya qoyublar. Yəni ora beynəlxalq güclərdən, beynəlxalq missiyadan da istifadə etmək istəyirlər. Ancaq bu Azərbaycanla Ermənistan arasında, Ermənistanla Türkiyə arasında olan danışıqlar nəticəsində həllini tapacaq. Bu elə bir problem məsələ olmayacaq, elə düşünürəm. Elşad müəllim, çox pozitiv fikirləşirsiniz Zəngəzur dəhlizinin açılması ilə bağlı. Əslində, təbii ki, ölkə başçısının sərt mesajları var idi. Əminəm ki, elə Ermənistan da bu mesajları aldı və dəyərləndirdi ki, biz də bugün pozitiv danışa bilirik ki, Zəngəzur dəhlizi istənilən halda açılacaq. Dəhlizlə bağlı pozitiv fikirləşirik. Bəs sülhlə bağlı necə fikirləşirsiniz? Ötən gün Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryandan bir açıqlama gəldi ki, Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Berlində keçirilmiş görüşündə ilkin nəticələr var və onların daha da uyğunlaşdırılması istiqamətində iş görülür. Ermənistan Azərbaycanın şərtlərini qəbul edirmi? Toyvuklar da demişdi ki, düşünürəm ki 2024-cü il sülh ili olacaq. Necə fikirləşirsiniz? 24-cü il sülh ili ola biləcək? Son dövrün olan siyasi hadisələr, görüşlər, aparılan görüşlər, Münhen'də Azərbaycan Prezidenti ilə Paşinyanın görüşü və sonra Xarici İşlər Nazirlərinin Berlində 28-29 fevralı görüşləri və sonradan Ermənistanın vice-spikerinin çıxışı, yaxın zamanda sülh müqaviləsinin bağlanmasına inanırıq, gözləyirik. Yəni bunlar hamısı aparılan o diplomatik işlərin nəticəsidir. Mən də hesab edirəm ki, biz artıq bunun 22-ci ildə də, 23-cü ildə də deyirik ki, onlar həmişə deyirlər ki, ilin sonuna dək bu müqavilə bağlanacaq. Mən artıq gözləyirəm ki, doğrudan 24-cü il sülh ili olacaq. Bu sülhün bağlanması labüddür, lazımdır. Yenə də deyirəm, bizdən çox Ermənistan lazımdır. Ermənistanın iqtisadiyyatına, Ermənistanın əhalisinə, onların təhlükəsizliyinə, onların beynəlxalq dünyaya çıxmasına çox vacibdir. Son günlər elə Antalya'da aparılan danışıqlarda da erməni tərəfi tezliklə Türkiyə ilə münasibətləri normallaşdırmaq, qurmaq, sənədləri açmaq haqqında danışıqlar aparırlar. Ancaq qarşıda duran əsas məsələ Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin bağlanmasıdır. Və mən bilirəm ki, bu yönə aparılan işlər öz nəticəsini verəcək, 24-cü il sülh ili olacaq. Mən buna tam əminəm. İnşallah Elşad müəllim. Təşəkkür edirik dəyərli fikirlərinizi bizimlə bölüşdüyünüz üçün. Belə hörmətli tamaşaçılar, bugünlük bizim sizə çatdıracaqlarımız bunlardan ibarət idi. Qismət olsa sabah eyni vaxtda, eyni məkanda, yeni həftədə görüşünüzə gələcəyik. Nə baş verir sualına cavab axtarmağa çalışacağıq. Gecəniz xeyrə qalsın. Araba Azerbaycan toprağı. Нагорный Карабах это часть Азербайджана. Все.
Azərbaycan öz suverenliyini bərpa etmişdir.